itirmiş halda ər evinə gedirsə, yengənin də başını qırxırlar, gəlinin də başını qırxırlar, onları eşşəyi otuttururlar. Vedrə arxası deyirlər. Vedrə arxasını döyə-döyə, hoydu-hoyduya salırlar. Bunları aparatına qaytarırlar ata evinə. Yəqin ən birinci sevinç o toy gecəsində olan o bakirəliyin üzə çıxmasından. Əlbəttə, ondan böyük sevinç yoxdur. Ondan böyük. İnanın ki, mən birinci dəfə yenicə gedəndə mən ağlayırdım. O oğlan o evə girib çıxınca elə bilirdim ki, bütün dünya mənim kürəyim arxamdadır. O ki, girdi, çıxdı, o bakirəli ağını ki, gətirdi. Yengənin işi budur ki, yengə deyəndə birinci növbədə elə namus gəlir göz qabağına. Qızın namusu. İkinci növbədə yengə deyəndə qızın, yengənin funksiyası bundan ibarətdir ki, gəlini aparıb bəyə təhvil verir və onu ilə də bitmir yengənin işi ki, elə aparıb qoydu oğlanın evinə, yox. Ona axşam qızın üz ağlığını oğlanın anasına, atasına, qızın anasına, atasına göstərməyincə yengənin işi bitmir. Yengə qızın bakirə olmağının simvoludur bu yengə. Və axşam qızı tapşırdı bəylə gəlini, bəy qızı tapşırdı bəyə və sonra qızın üz ağlığını, yəni namus ki, yəni namusunu da, qızın namusu deyək. Qızın namusunu bəy təhvil verir yengəyə, yengə də onu bütün el, obaya, qohum, əqraba içində göstərir ki, bəli, bizim qızımız öz namusu ilə, qeriyyəti ilə öz bakirəliyini qoruyub və ər evində də təslim etdi ərinə. Bu çox apasını işdir ha bu yengəli, çünki onun hər dəqiqəsi var, hər saniyəsi var ki, o nə vaxt qalxmalıdır, necə olmalıdır, nə tərə durmalıdır, yəni ki, ola bilsin ki, bu yəni ki, ya bakirəli pozulubdur, bu içəriyə momenti var, yəni onun dəqiqəsi var ki, o ayağa qalxmalıdır ki, bu bakirəli üzaqlığı bu onun, yəni gəlsin, yəni necə deyim mən, üzə çıxsın. Əgər bəydə problem varsa, o 3 gün